Artıq sadəcə bir həftə sonra abituriyentlər üçün həlledici günlər başlayır. Qəbul imtihanları iyul ayının 14-dən start götürülür. Və bu zamanda məhz abituriyentlərin ən stresli, depressiyalı bir zamanıdır. Və bu zaman kəsiyində onlar nə etməlidir bu stresdən qurtulmaq üçün? İmtihan prosesi təbii ki, real bir prosesdir. Amma burada təhlükə yoxdur. Və orqanizm buna reaksiya verəndə abituriyent çalışmalıdır ki, özünü əksinə sakit saxlasın. Yəni, biraz da təlaşlanmasın, biraz da buna belə deyək, qeyri reaksiya verməsin. Yəni, çalışsın ki, özünü sakit saxlasın və özünü təlqin eləsin. Xüsusilə də məsələn, imtihana gedən abituriyentlərə olmaz məsələn, bizdə adətdir, səhər tezdən bal yedizdirək, nə bilim, bəhməz yedizdirək. Aha. Və yaxud da ki, yaxşı çörəkdən yedizdirək, bol yesin, gücü olsun və s. Bunlar yanlış anlayışlardır. Övladımız bizim üçün qiymətlidir, dəyərlidir əlbət, hər kəsin övladı öz üçün dəyərlidir. Və bunu övladlarımıza bildirək, göstərək. Yəni, sənin dəyərli olduğun, sənin 500 balın deyil, 600 balın deyil, sən özünsən. Sən. Yəni, ətrafındakı insanlarına heç vaxt demədilər ki, yəni, birinci ol, ya neynə, ya çox toplasan belə olacaq, az toplasan belə olacaq, heç vaxt demədilər. Dedilər ki, biz bilirik ki, sən yaxşı toplayacaqsan, dedi, mənə inandılar sadəcə. İmtihan stresindən necə qurtulmaq olar, nələr etməliyik, valideynlərin, müəllimlərin, ümumiyyətlə, ətrafımızın bu prosesdə rolundan danışdıq.